Dəyərli izləyicilər, bu videoda mən sizə süni intellekt dəstəkli hazırladığımız layihələrdən birini göstərmək istəyirəm. Necə işləyir, hansı problemi həll edir, nəticələr necədir? Bunu məndən deyil, birbaşa müştərinin özündən eşidək. Dəyərli izləyicilər, bu gün sizə sadəcə tibbi və estetik xidmətlərimizdən deyil, işimizə tətbiq etdiyimiz çox maraqlı bir texnologiyadan, süni intellektdən bəhs etmək istəyirəm. Kosmetologiya və tibb təkcə iynə və aparatlarla deyil, eyni zamanda düzgün analiz və fərdi yanaşma ilə mükəmməlləşir. Buna görə də biz müasir texnologiyalardan yararlanaraq süni intellekt əsaslı pasiyent məlumat sistemi tətbiq etməyə başlamışıq. Bəs bu nə deməkdir və sizə nə vəd edir? Əvvəllər pasiyentlərin qeydiyyatı yalnız ad, tarix və digər məlumatları yazmaqdan ibarət idisə, bu gün bizim xüsusi proqramımız sizin məlumatlarınızı rəqəmsallaşdırır. Süni intellekt isə öz növbəsində bu məlumatları böyük bir həssaslıqla analiz edir. Məsələn, süni intellekt sizin sağlamlığınızın və gözəlliyinizin fərdi təqvimini tutur. O avtomatik olaraq hesablayır və mənə bildirir ki, bu pasiyentin 6 ay əvvəl etdirdiyi botoks proseduruna yenidən baxılma vaxtı gəlir və ya dolğu, mezoterapiya kimi prosedurların artıq yenilənmə vaxtı çatdı. Beləliklə, siz nə vaxt həkimə getməli olduğunuzu düşünmürsünüz. Bizim ağıllı sistemimiz bunu sizin əvəzinizə düşünür və vaxtında xatırladır. Sistemimiz təkcə tibbi ehtiyaclarınızı deyil, sizin üçün özəl olan günləri də diqqətdə saxlayır. O, ad günlərinizi heç vaxt unutmur. Bu xüsusi gününüzdə sizə fərdi təbriklər və özəl təkliflər göndərir. Çünki bizim üçün hər bir pasiyent çox dəyərlidir. Tətbiq etdiyimiz bu süni intellekt texnologiyası sadəcə xatırlatmalar etmir. Eyni zamanda pasiyentlərimizin məlumatlarını analiz edərək bizə xidmət keyfiyyətimizi daha da artırmaq üçün yeni ideyalar verir. Biz sağlamlığınızı və gözəlliyinizi qorumaq üçün sadəcə tibbin deyil, 21-ci əsrin ən müasir rəqəmsal texnologiyalarının da gücündən istifadə edirik. Çünki siz hər şeyin ən yaxşısına və ən müasirinə layiqsiniz. Sağlam və gözəl qalın. Və unutmayın ki, bu sistem yalnız mən doktor Səkinə Abdullayeva tərəfindən pasiyentləri üçün tərtib olunub və əlbəttə ki, süni intellekt dəstəyi sayəsində və bütün pasiyentlərimiz bu sistemə daxil edib və onlardan tam şəkildə yararlanırıq.